halı və xalçanın düzgün təmizlənməsi və saxlanılması. Xalı və xalçalar rəng və dizayn baxımından fərqli olduqları kimi keyfiyyət və müqavimət baxımından da fərqlidir. Nəticədə hər biri özünə məxsus nəzarəti tələb edir. Lakin onların hamısının müştərək düşməni vardır ki, onların ən önəmlisi güclü günəş şüası, hava çeşitliliyi və həddindən artıq rütubətdir. Xalçaların sağlam qalması üçün onları təmiz saxlamaq lazımdır. Tüstü və toz xalı və xalçanın əsas düşmənidir və onun ömrünü azaldır. Xalçanı təmizləmək onun növü və dəyərinə bağlıdır. Əldə toxunan xalçalar çoxlu nəzarəti tələb edir. Bu növ xalçalar üçün təmizləyicilər diqqətlə seçilməlidir. Bununla belə, ilk öncə rənglərin sabitliyindən arxayın olmalıyıq. Bu iş üçün bir tikə qurulayıcı ağ kağızı xalçanın üzərinə qoyuruq. Sonra biraz pambıq ısladıb, azacıq sabun vururuq. Pambığı qurulayıcının üzərinə sürtürük. Əgər xalçanın rəngi çıxmazsa, rəngi sabitdir. Tam rahatlıqla onu yuya bilərik. Beləliklə, xalı və xalçanı tam düzgün formada təmiz saxlaya bilərik.